Hər birinizə salamlar olsun, dəyərli izləyicilər. Gördüyünüz kimi qarşımda Molonki var. Əla vəziyyətdə. İli 2008-ci ildir. Tam ideal vəziyyətdədir dostlar. Yandan da çəkirəm. Gördüyünüz kimi güzgülərimiz dostlar. Knopka ilə idarə olunur. Salona da daxil olmalıdır. Salonumuz da kocadır. Rolumuz gidrap. Ha dostlar. Arka hissəsini də çəkin. Baxın. Şüşələrin dördü də yenib qalxır. İndisə bagaj hissəsini çəkin. Bagajda da gördüyünüz kimi dostlar. Bagajda əla vəziyyətdədir. 4 dənə Pioneer kalınkamız var. Dövlü də işlək vəziyyətləri. Burada qapımız, yan bölüləri və arxa salonu çəkirəm. İli bir daha deyirəm dostlar, 2008-ci ildir. Qiyməti də 8500-dür. Real alıcı olsa orada endirim vardır. Və maşınla əlaqə saxlamaq üçün 055-217-26-28 zəng vurun dostlar. Tam ideal maşındır. Real fikirli insanlar zəng vursunlar, maraqlansınlar. Maşındakı Gəncədə yerləşir. Haçan harada istəsəz, baxa bilərsiniz. İndi isə hələlik dostlar.